Azərbaycan Milli Elmlər Akademiyasının təşkilatçılığı ilə Bakı Elm Festivalında iştirak etmiş istedadlı uşaq və yeniyetmə rəssamları mükafatlandırma mərasimi keçirilib. AMEA rəisi Təyyatə Aparatının Elm və Təhsil İdarəsinin rəisi, texnika elmləri doktoru Profesor Əminağa Sadıqov Azərbaycanda ilk dəfə keçirilmiş Bakı Elm Festivalının elmi nailiyyətlərinin təbliğində önəmli yer tutduğunu vurğulayıb. Bildirib ki, festivalda İnkişaf və Dünya İctimai Birliyinin dəstəyi ilə uşaq və yeniyetmə rəssamlarının yaradıcı sərgisi təşkil olunub, müxtəlif janrlarda çəkilmiş əsərlər böyük maraqla qarşılanıb. Birliyin sədri Namazəli Mustafayev rəhbərlik etdiyi qurumun gördüyü işlərdən, həyata keçirdiyi layihələrdən söz açıb, ölkəmizdə gənclərə yaradılan xüsusi diqqət və qayğıdan danışıb. Natiq festival çərçivəsində keçirilən sərgidə rəssamların Azərbaycan xalq nağıllarını illüstrasiyalarla təqdim etdiklərini diqqətə çatdırıb. Sonra rəsm sərgisində fəal iştirakına görə istedadlı fırça ustalarına Milli Elmlər Akademiyasının sertifikat və qiymətli hədiyyələri təqdim olunub. Tədbirdə həmçinin Azərbaycan xalq nağıllarının təbliğində yaradıcılıq və təşkilatçılıq işinə görə İnkişaf və Dünya İctimai Birliyi sədri Namazəli Mustafayevə mükafat təqdim edilib. Gənc rəssamlar isə akademiyaya rəsm tablosu hədiyyə ediblər. İlahə Cəbrəlova, Pərtəşimov, Ziya Xudiyev, Elm TV.